Yazın gəlişi işğaldan azad edilmiş ərazilərdə bərpa yenidən qurma işlərini daha da sürətləndirib. Əlbəttə ki, ilk iş bu torpaqların minalardan və partlamamış hərbi sursatlardan təmizlənməsidir. Çünki 30 ilə yaxın müddətdə Ermənistan işğal altında saxladığı Azərbaycan torpaqlarını minalarla dolu məkana çevirib. Minalanmış ərazilərin xəritələrini verməməklə isə rəsmi İrəvan əslində bərpa prosesini, bununla da qaydışı ləngitmək məqsədi güdür. Amma istənilən halda Azərbaycan əraziləri təmizləyəcək və bunu maksimum sürətlə həyata keçirmək niyyətindədir. Bunun üçün Mina Təmizləmə Agentliyi bütün gücünü səfərbər edib. Müdafiə Nazirliyində bir neçə istehkamçı tabor yaradılıb. Eyni zamanda bir neçə ölkədən də mina təmizləyən qruplar əraziyə cəlb edilib. Digər tərəfdən azad olunmuş torpaqlarda hər şey erməni quldurları tərəfindən dağıdılıb, yollar, infrastruktur vəhşicəsinə məhv edilib. Dövlət başçısı müharibədən dərhal sonra paralel olaraq əsas infrastruktur layihələrinin həyata keçirilməsi ilə bağlı müvafiq tapşırıqlar verib. Bunun üçün dövlət büdcəsindən ilkin olaraq 2,2 milyard manat vəsait ayrılıb. Azad edilmiş ərazilərin elektrik təchizatı bu ilin sonuna qədər başa çatacaq. Ərazilərdə həm xətlər çəkilir, həm də yeni yarım stansiyalar tikilir. Şuşa şəhəri elektrik enerjisi ilə tam təmin edilib və hazırda Daşkəsəndən Kəlbəcərə yeni ötürücü xətlər inşa edilir. Qarabağa böyük qayıdış layihəsi çərçivəsində azad olunan ərazilərdə qazlaşma prosesinə də başlanılacaq. İlkin mərhələdə inventarlaşma işlərinə start verilib. Ermənilərin işğalçılıq siyasəti nəticəsində dağıdılmış kəndlərimizin ən müasir texnologiyalara əsaslanan quruculuq konsepsiyası əsasında bərpasına başlanılıb. Beləliklə, birinci ağıllı kənd pilot layihəsi Zəngilanın birinci, ikinci, üçüncü ağıllı kəndlərini əhatə edir. Layihənin icrası əsasən 5 komponent üzrə aparılacaq. Onlar yaşayış, istehsal, sosial xidmətlər, ağıllı kənd təsərrüfatı və alternativ enerji sahələridir. Ərazidə ilk olaraq tam izolyasiya olunmuş və innovativ tikinti materialı larından istifadə olunmaqla 200 fərdi evin tikintisi nəzərdə tutulub. Ev daxili mühəndis kommunikasiya isitmə sistemləri də ağıllı texnologiyalar əsasında qurulacaq. Bu kəndlərdə müasir məktəb, bağça, poliklinika və elektron idarəetmə mərkəzləri inşa olunacaq. Turizm infrastrukturu formalaşdırılacaq. Bütün yaşayış evləri, sosial obyektlər, inzibati və ictimai iaşə binaları, kənd təsərrüfatı məhsullarının emalı və istehsalı prosesi alternativ enerji mənbələri ilə təmin ediləcək. Layihənin İcrasında Türkiyə, Çin, İtaliya və İsrail şirkətlərinin mütəxəssisləri də iştirak edəcək. Prezident Zəngilanın 1-ci, 2-ci, 3-cü ağıllı kəndlərini əhatə edən 1-ci ağıllı kənd layihəsinin artıq təməlini qoyub. Ümumiyyətlə, kəndlərin bərpası mərhələlərə bölünərək aparılacaq. İlk növbədə mövcud infrastruktura yaxın olan kəndlər bərpa ediləcək. Bu, həm vaxt, həm də səmərəllik baxımından daha məqsədə uyğundur. Ona görə də Ağdam, Füzuli, Cəbrayıl rayonlarının keçmiş təmas xəttinə yaxın olan kəndlərinin bərpası ilə bağlı müvafiq göstərişlər verilib. May ayının sonuna qədər isə Ağdam şəhərinin baş planının ilk versiyası təqdim olunacaq. Digər şəhərlərimizin də baş planı hazırlanır. Füzuli Beynəlxalq Havalimanının tikintisi sürətlə gedir və yaxın gələcəkdə Zəngilan rayonunda yeni havalimanının tikintisinə start veriləcək. Üçüncü havalimanı Laçın rayonunun ərazisində inşa ediləcək. Yol infrastrukturunun yaradılması ilə bağlı da bütün istiqamətlər üzrə işlər gedir. Zəfər yolunun tikintisi tam sürətlə davam edir. Hazırda yol boyunca yol əsası inşa edilir, su ötürücü borular tikilir. Yol əsası tam hazır olandan sonra isə asfaltlanma işlərinə başlanılacaq. Yol iki hərəkət zolaqlı olacaq. Zəfər yolunun sentyabrın sonuna kimi istifadəyə verilməsi planlaşdırılır. Bununla paralel olaraq 6-4 hərəkət zolaqlı Füzuli-Şuşa yolu da inşa edilir. Burada körpü və tunellər olması nəzərdə tutulur. Zəfər yolu 101 kilometr, Füzuli-Şuşa yolu isə 86 kilometr olacaq. Eyni zamanda yaxın gələcəkdə Horadiz-Zəngilan avtomobil yolunun təməli qoyulacaq. Füzuli-Hadrut, Füzuli-Cəbrayıl, Bərdə-Ağdam, Göygöl-Toğana-Kəlbəcər avtomobil yollarının tikintisi artıq başlayıb və bununla paralel olaraq Bərdə-Ağdam və Horadiz-Zəngilan-Ağbənd dəmir yolu infrastrukturu da yaradılıb. Bu yol Zəngəzur dəhlizinə gəlib çatacaq.